Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov Antalya'da keçirilən diplomatiya forumunda iştirak etmək üçün Türkiye'de səfərdədir. Forumun açılışından sonra jurnalistlere açıklama veren Xarici İşlər Naziri bildirib ki, təşkil ediləcək panellərdə Qarabağ zəfərindən və bu zəfərin region üçün yarattığı imkanlardan danışacaq. Nazir həmçinin forum çərçivəsində önəmli görüşlərin olacağını bildirib. Forumda iştirak məqsədiyle bura gəlmiş. Həmkarlarla, beynəlxalq təşkilatlar, rəhbərləri, onların maviləri ilə görüşlər keçirdik və hesab edirəm ki, çox vacib və əhəmiyyətli nəticələr əldə olundu. Bu fürsətdən istifadə edərək bölgədə baş verən son hadisələr, son inkişaf, post-konflikt münaqişə dövrü ilə bağlı geniş məlumatların verilməsi imkanı oldu. Eyni zamanda hazırki mərhələdə Azərbaycan işğaldan azad edilmiş ərazilərlə bağlı həyata keçirilən böyük həcmli bərpa işləri, tikinti işləri və əsas məqsəd və əsas amal 30 ilə yaxındır ki, öz ana torpaqlarından dərgin düşmüş insanların məcburi köçkünlərin həmin torpaqlara qayıtmasının, həmin torpaqlarda yenidən insan nəfəsinin və inkişafının olması ölkəmiz qarşıda olan əsas prioritet kimi qeyd olundu. Təbii ki, eyni zamanda mən onu qeyd etmək istərdim ki, görüş keçirdiyimiz xarici nazirlər, BMT müvafiq agentliklərin rəhbərləri, onlar da onları maraqlandıran son inkişaf barədə suallarını verirlər. Həm son may ayından etibarən Ermənistan-Azərbaycan sərhədində olan gərginliklə bağlı olan məsələlər onları maraqlandırır. Ümumilikdə elan edilmiş və üç tərəfli bəyanata əsasən yeni nəqliyyat kommunikasiyaların açılması və bu istiqamətdə həyata keçirilən işlər və digər Ermənistan-Azərbaycan arasında münasibətlərin normallaşması istiqamətində və bölgəyə uzun müddətli dayanıqlı sülh və inkişaf barədə olan məlumatlar onları maraqlandırır və biz hər tərəfli məlumat bununla bağlı olaraq təqdim edildi. Eyni zamanda təbii ki, bu görüşlər zamanı ölkələrimiz arasında bu fürsətdən istifadə edərək, düzdür, bu indi tam həcmli danışıqlar hesab olunmasa belə, ancaq iki tərəfli əsasda inkişaf perspektivləri, mövzuları da müzakirə predmeti oldu. Eyni zamanda təbii ki, Azərbaycan nümayəndə heyət olaraq biz də müxtəlif panellərdə iştirak edəcəyik. Şəxsən mən Sabah, Cənubi Qafqaz təhlükəsizlik və inkişaf perspektivlərinə aid panel müzakirələrində iştirak olacağım və düşünürəm ki, məhz yeni dövrə, post-münaqişə dövrünə uyğun olaraq belə bir müzakirənin həyata keçirilməsi Azərbaycanın orada baxışının və yeni inkişaf perspektivləri barədə məlumatla bölüşmək. Düşünürəm ki, həm panel iştirakçıları üçün, həm orada iştirak edən müxtəlif nümayəndələr üçün faydalı olacaq. Əminəm ki, orada o cümlədən maraqlı suallar olacaq və düşünürəm ki, onların ölkəmizin maraqlarına, baxışına, ölkə başçısının vizyonuna uyğun onları cavablandırmaq imkanımız olacaq. Eyni zamanda sabah bu forum çərçivəsində bir sıra həm Türkiyənin, həm dünyanın aparıcı media nümayəndələri forum çərçivəsində onların da sualları olur, imkan daxilində təbii ki, onları da cavablandırmağa çalışacağıq.